Əlilliyi olan şəxslərin bir neçə ildən bir müraciət etmələrinin sayı azalacaq və bu sahədə məmur vətəndaş təmasları minimuma indiriləcək. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində keçirilən mətbuat konfransında bildirilib. Ötən il ölkədə ilkin əlillik təyin olunmuş şəxslərin sayı 7664 nəfər, təkrar əlil hesab edilənlərin sayı 3937 nəfər azalıb. Bu ilin birinci yarısında isə bu müvafiq olaraq 3600 nəfər və 3000 nəfər təşkil edib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümovun sözlərinə görə, ümumilikdə Respublikada tam rehabilitasiya 2,9%-dən 3,8%-ə, hissəvi rehabilitasiya isə 0,7%-dən 2,7%-ə yüksəlib. Əlilliyin və sağlamlıq imkanlarının məhdudluğunun müəyyən edilməsi meyarlarının beynəlxalq standartlara uyğunlaşdırılması üçün də işlər görülür. Son illər bu istiqamətdə təyinatların avtomatlaşdırılması işlərinə başlanılıb. Dövlət başçısının imzaladığı əlilliyin və sağlamlıq imkanlarının məhdudluğunun qiymətləndirilməsi sisteminin təkmilləşdirilməsi haqqında fərman bu sahədə şəffaflığın artırılmasına xidmət edir. Dövlətimizin başçısı gördüyünüz kimi çox bu sahədə çox son dərəcə effektli bir institusional islahat tədbirinə imza attı və biz bunu yaxın iki ay ərzində Nazirlər Kabineti müvafiq qərarlar qəbul olunca biz bunu reallaşdıracaq. Əvvəllər bu qərar qüvvəyə minənə qədər kimlərə ikinci, üçüncü, birinci qrup təyin olunubsa, onlara da şamil olunacaq. Yəni onlar da indi gəlməyəcəklər növbəti dəfə, gözləyəcəklər ikinci, üçüncü qruplar, bir də 5 il tamam olanda gələcəklər. Birinci qruplar heç gəlməyəcəklər, onların üçün dərhal biz avtomatik çevirib eləyəcəyi görmürük. Yəni bunu göstərir ki, növbəti 5 il ərzində bizim tibbi sosial ekspert komissiyalarına təkrar əlilliyi ilə bağlı bir nəfərdən müraciət eləməyəcək. Ən azı 5 il ərzində. Fərmana əsasən Nazirliyin mərkəzləşdirilmiş informasiya sistemində tibbi sosial ekspertiza və reabilitasiya alt sistemi yaradılacaq. Vətəndaşlara elektron formada müraciət etməyi imkanı yaratmaq məqsədi ilə elektron hökumət portalına müvafiq informasiya proqram resursları əlavə olunacaq. Əli Rzayev, Tural Qurbanov.